yenə də mənə İran nə olacaq, nə edəcək? İndi gedin politoloqlara, proqnoz verənlərə qulaq asın, mənə yox. Mən bir şey baş verənə qədər deyən hisslərə malik olan adamam. Dedim də bu olacaq. Bu bəziləri yenə də deyir ki, belə şeylər çox olub olmayıb. Belə qızışan bir savaş olacağı demişdim. Artıq hal-hazırdakı durum o durum olduğunu düşünürəm ki, artıq bu başladı deyə düşünürəm. İndi nə olacaq, nə edəcək indi? Bu vəziyyəti gələnə qədər dünyanın başqa baş vermiş hadisələrdən danışan, İranından danışmayan, nə vaxtsa İrandan 2 kəlmə danışmış adamlar çıxsın indi təzədən tutuquşu kimi danışsın və çıxardın efirlərə, onlara qulaq asın, başınızı qatsın, əlləndə yaşa. Doğru bizim kimi dediklərimizi sizə zaten lazım deyil. Qulaq asmaq da istəmirsiniz. O cürdə davam etməyi neyinirsiniz ki?